Salam, mən Adnan Süleymanlı, Bəli Media şirkətinin sosial media menedjeriyəm. Salam, mən Bağrova Ülkər, Bəli Medianın qrafik dizayneriyəm. Adım Əli Hüseyindir, BDS-də qrafik dizayner olaraq fəaliyyət göstərirəm. Здравствуйте, меня зовут Мәлек Халилова. Я в данном случае работаю графическим дизайнером. Салам, мен Сәкинә Ильясова. Хал-азырда Хан концептта фәалият гөстәрәм. Мен Якут Мусаева. Хал-азырда практиканы бурда дәвам иттерәм Хан концептта. Мен Нәрмин Табова. Ки дизайн центрга тәшәккүрләремне билдирәм. Mən Eyvazlı Ayam, Bakı Dizayn Centrinin keçmiş tələbəsiyəm. Hal-hazırda da Vena qrupda dizayner kimi fəaliyyət göstərirəm. Спасибо, Bakı Dizayn Centrinin.